Salam, hər vaxtınız xeyir olsun, hörmətli piyada izləyiciləri. Gördüyünüz kimi bu dəfə də Azərbaycanın gəzməli, görməli, gözəl yerlərindən birinə səfər edəcəyik. Bu dəfəki səfərimizi çoxsaylı məktubları, dəvətləri nəzərə alaraq yenidən Goranboy rayonu Qaradağlı kəndinə etmək fikrinə gəldik. Çünki Qaradağlı kənd sakinləri elektron ünvanımıza çoxsaylı məktublarını, dəvətlərini yazıb göndərdilər. Yazıb göndərdilər ki, biz istəyirik piyada verilişinin çəkilişləri yenidən bu gözəl məkanda həyata keçsin. Biz də istəkləri, təklifləri nəzərə alaraq bu dəfə çəkiliş qrupumuzla Goranboy rayonu Qaradağlı kəndinə səfər etdik. İnanıram ki, bax bu Qaradağlı kəndindən hazırladığımız piyada verilişini də hər biriniz sevə-sevə izləyəcəksiniz. Əgər siz də Azərbaycanın hansı gəzməli, görməli, gözəl yerlərində piyadanın çəkilişlərini görmək istəyirsinizsə, onda onu elektron ünvanımıza yazıb dəvət formasında göndərin. Biz də gələk istədiyiniz gözəl məkanlarda piyadanın çəkilişlərini həyata keçirək. Bundan əlavə fikirlərinizi, təkliflərinizi və suallarınızı da yazıb göndərməyi unutmayın. Fikir təkliflərinizi ona görə yazın, göndərin ki, sizin fikirlər təkliflər əsasında verilişimizi daha maraqlı eləyək. Suallarınızı isə ona görə yazın, göndərin ki, sizin göndərdiyiniz suallarla iştirakçılara, müsahiblərə yaxınlaşıb müraciət eləyək. Görək göndərdiyiniz sualları doğru cavablandırıb qazananlar olacaqdırmı? İndi isə gedək Qaradağlı sakinlərinə yaxınlaşaq. Görək başımıza nə gələcək. Yəni, özün baxa bilərsən filə. Hə. Efir vasitəsilə sənin bu sözünü eşitdilər. Kimin fili olsa, kimin dəvəsi olsa sən axtarıb tapacaq ki, sən baxasın. Problemdir. Siz məni yalancılığa aparırsınız. Yox, yox, o indi uda da bilərik, uca da bilərik. Keçəl suya getməz, belə bir el deyimi var. Bəlkə fikirləşəsiniz, bəlkə keçəl bərbərxanaya getməz. Qeyd etdilər ki, Maradonanın nömrəsi də məhz bu kənd sakinlərində var imiş, yəqin əlaqə var. Elə bildim deyəcəksiniz ki, Brusli Qaradağlı kəndində olur. Yox, yox, Çində. Rusiyada yaşayan bunlar da heç bunlar bilmir. Mən hardan bilimi, hamısı da Moskvada yaşayıb. Mən belə bir şey gözləmirdim. Keçən dəfə də gözüm elə qorxmuşdu ki, dişlərim töküldü, saçım ağardı. Buna yaş nə eləsin, yaş bahanədir. Talihim daş olub, başımı yardı, buna daş nə eləsin, daş bahanədir. Gördüyünüz kimi artıq Goranboy rayon Qaradağlı kəndinin mərkəzindəyik və ilk müsahibimizə yaxınlaşaq, görək suallarımızı doğru cavablandırıb qazana biləcəkdim. Salam əleyküm, özünüzü təqdim edəyərdim. Salam əleyküm, Naməddindir, Zeynalov Naməddin, Qaradağlı kəndindən. Adınız Naməddindir, yoxsa Niyaməddin? Naməddin. Naməddin. Niyaməddin adı eşitmişdim, Naməddin birinci dəfə bu kənddə eşitdim. Naməddin. Özün bu kəndin sakinisən? Bəli, bəli. Əhval ruhiyyə necə? Lap yaxşı. Lap yaxşı, tək yaxşı olsun. Bizim artıq bir neçə dəfə gəlişimiz olub bu kəndə və hər gəlişimizdə də böyük qonaqpərvərlik görmüşük. Sən də deyirsən ki, kənddə əhval ruhiyyə yaxşıdır. Tək yaxşı olsun, 5 sualına müraciət edəcəyik. Əgər suallarımızı doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin suallar. Bəli. Gəlir ilk sualımız Naməddin adlı Qaradağlı kənd sakininə. Deyimə görə dəvədən böyük hansı heyvandır? Fil. Fil. Bəlkə fikirləşəsən, bəlkə başqa bir heyvan. Yox, fil. Fil. Fil var ümumiyyətlə bu Qaradağlı kəndində? Qaradağlı yoxdur. Yox, yox, yox. Yoxdur. Bəs olsa necə, baxmaq mümkündür mü? Olsa problemdir, yaxşıdır. Yəni özün baxa bilərsən filə? Hə, hə. Baxarsan. Və deyirsən ki, deyimə görə dəvədən böyük hansı heyvandır? Fil, fil. Fil yoxdur deyirsən. Bəs dəvə necə, var mı? Dəvə yox, yox. Qaradağlıda yoxdur. Qaradağlı kəndində yoxdur. O da olsa baxmaq mümkündür? Bəli. Şəxsən özün baxa bilərsən? Bəli. Yəqin ki, efir vasitəsilə sənin bu sözünü eşitdilər. Kimin fili olsa, kimin dəvəsi olsa sən axtarıb tapacaq ki, sən baxasın. Problemdir. Problem deyil. Birinci suala doğru cavab verdin, Naməddin. Təbrik eləyirəm. Bəli. El deyiminə görə dəvədən böyük fil var, sən də fil cavabını söylədin və doğru cavab verib keçid aldın ikinci suala, görə ikinci sualı da doğru cavablandıra biləcəksən. Növbəti sualımız da maraqlı bir sualdır. Növbəti sualımız belədir ki, Əliağa Ağayev Sehirli Xalat filmində hansı obrazı yaradıb? Xan. Xan. Bəlkə fikirləşəsən, bəlkə İokio baba. Yox, xan, xan. Özün baxıbsan də Sehirli Xalat filmi. Bəli. Və deyirsən ki, Əliağa Ağayev Sehirli Xalat filmində hansı obrazı yaradı? Xan. Xan. İstəsən köməklərin də var.
Oyun ərzində köməklərim var. Bir suala zəng edərək kömək ala bilərsən, bir suala kənardan kimdən istəyirsən kömək ala bilərsən və bəzi suallara variantlar verilir. Xan. Xan. Köməkdən də istifadə etmək istəmirsən. Yox, xan. Son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Ha, son qərarı söyləməmişdən əvvəl yaxşı-yaxşı fikirləş. Xan yoxsa İokio baba? Xan. Xan son qərarın oldu. Elə son qərarında doğru qərar oldu. Bəli, təbrik eləyirəm səni. Əliağa Ağayev Seyirli Xalat filmində məhz Xan obrazını yaradır. Özü də çox maraqlı bir obraz yaradıbdı həmin filmdə. Doğru cavab verdin, ancaq Qaradağlı sakinləri səni alqışlamaq istəmirlər, ha, nədənsə. İştirakçımızı alqışlayın ki, qoy daha da ürəklə suallarımızın doğru cavabını söyləsin. Naməddin, üçüncü suala keçid aldın. Verilişimizdə bu mövsümdən etibarən yeni qaydalar var. Üçüncü sualımız şəkilli sual olur. İndi mən sizə bir şəkil göstərəcəm. Şəkildəki şəxsin kim olduğunu isə bir iştirakçı olaraq siz söyləyəcəksiniz. Şəkildə gördüyünüz şəxs kimdir? Bu Üzeyir. Üzeyir Hacıbəyov. Niyazi. Bəs deyirdiniz Üzeyir Hacıbəyov? Yox, Niyazi. Deyiriz o. Niyazi. Yenə də fikirləş. Bəlkə Üzeyir Hacıbəyov? Yox, Niyazidir. Çünki demək istəyirdi, ne Üzeyir Hacıbəyov? Səhv eləmişəm, Niyazidir. Niyazidir. Ümumiyyətlə, maestro Niyazi hansı peşənin sahibi idi? Dirijordu, hə, o. Dirijor, hə. Hə. Maestro Niyazi Azərbaycanın böyük sənətkarlarından biri olub. Mərhum sənətkarımız və doğru cavablandırdın. Təbrik eləyirəm. Bəli, şəkildə gördüyün şəxs məhz Maestro Niyazi idi. Doğru cavab verdin. Keçid aldın dördüncü suala. Cəmi iki sual qalıb. Əgər bu iki sualı da doğru cavablandırsan, onda həm tamaşaçıların şahidliyi ilə, həmçinin bura toplaşan Qaradağlı kənd sakinlərinin şahidliyi ilə bizdən 20 manat qazanacaqsan. Növbəti sualımız da maraqlı bir sualdır. Növbəti sualımız belədir ki, Baykanur kosmodromu ilk dəfə neçənci ildə açılıb? Bir hasad sual. Baykanur kosmodromu ilk dəfə neçənci ildə açılıb? Bəli. Cavab verirəm. Kənardan kömək istəyirsiniz? Bəli. Kimdən kömək alacaq? İlqar müəllimlə. İlqar müəllimlə. Sizsiz İlqar müəllim. Sizin köməyinizə ehtiyacı var kənd sakini Naməddinin. Baykanur kosmodromu neçənci ildə açılıb? Bu 1953-60-cı illər arasında olmalıdır, amma dəqiq müəyyən edəmirəm də. İstəsəz variantlar var. Dedə, variantlar. Variantlar var. 1950-ci il, 1953-cü il, 1955 yoxsa 1958-ci il? 1950-ci il. 1950-ci il. Bəlkə 1958-ci il? Yox, 50. Bəlkə köməkli eləmək istəyirəm, ona görə deyirəm 1958-ci il. 1958-ci il. İndi də 1958 oldu. 1953, 1950-ci il, 1953-cü il, 1955 yoxsa 1958? 58. Son qərardır? Bəli. Son qərarda söylədinsə qərarı dəyişə bilməzsin. Oyunun qaydaları belədir. 1961-ci ildə Yuri Gagarin kosmosa ilk səfərini edən zaman məhz elə Baykanur kosmodromundan uçmuşdu. Ancaq Baykanur kosmodromu neçənci ildə açılıb? Belə bir sual verdik biz. Əgər desəydin 1950-ci il, hətta demək istəyirdin, o doğru cavab olmazdı. Yaxşı ki, onu söyləmədin. Əgər desəydin 1953-cü il, o da doğru qərar olmazdı. Yaxşı ki, onu da söyləmədim. 1958 dedim. Əslində isə doğru cavab 1955-ci il idi. Baykanur kosmodromu 1955-ci ildə açılıb. Biz variantlardan dedik 1955, ancaq siz yaxın gəlmədiniz. Düz, 58 dedim. Düz. 58 dedim. İndi daha baxmayacaqsan piyada verilişinə. Nə baxmıram, laf xoşdur. Baxacaqsan. Çox sağ ol, Əhməddin, maraqlı iştirakçı oldun. Özün bu kəndin sakini sən dedin.
Nə işlə məşğul olursan? Təsərrüfatdır, heç təsərrüfat. Təsərrüfat işlə. Öhdəsindən gələ bilirsən? Bəli, bəli. Onda sənin o təsərrüfatın bərəkətli olsun. Çox sağ ol, təşəkkür edirəm. Siz məni yalancılığa aparırsınız. Yox, yox, o indi uda da bilərik, uza da bilərik. Keçəl suya getməz, belə bir el deyimi var. Bəlkə fikirləşəsiniz, bəlkə keçəl bərbərxanaya getməz. Qeyd etdilər ki, Maradonanın nömrəsi də məhz bu kənd sakinlərində var imiş, yəqin əlaqə var. Elə bildim deyəcəksiniz ki, Bruce Lee Qaradağlı kəndində olur. Yox, yox, Çində. Rusiyada yaşayan bunlar da heç bunlar bilmir, mən hardan bilimi, hamısı da Moskvada yaşayıb. Mən belə bir şey gözləmirdim, keçən dəfə də gözüm elə qormuşdu ki, dişlərim töküldü, saçım ağardı. Buna yaş nə eləsin, yaş bahanədir. Talihim daş olub, başımı yardı, buna daş nə eləsin, daş bahanədir. Piyada verilişi davam edir. Gördüyünüz kimi qonaqpərvər Coranboy elinin qonaqpərvər Qaradağlı kəndindəyik və növbəti Qaradağlı kənd sakininə maraqlı suallarımızla müraciət edək. Görək suallarımızı doğru cavablandırıb qazana biləcəkdim. Salam Əliş, özünüzü təqdim edirəm. Adım İlqardır. Adınız İlqardır. Qaradağlı kənd sakinisiniz? Bəli. Əhval ruhiyyə necə? Çox gözəl, çox əla. Çox gözəl, çox əla. Tək yaxşı olsun. Biz bir dəfə də gəlmişdik Qaradağlı kəndinə və bizi qonaqpərvərliklə qarşılamışdılar. Bu gün də həmin qonaqpərvərliyi gördük. Əlbəttə, Qaradağlı kəndi Səhrət bölgədə yaşayır. Qonaqpərvər kənddi, qəhrəman kənddi. Kəndimizin milli qəhrəmanlar da var, fəxri oğullar da var. Hətta onu deyim ki, idman üzrə Elman Muxtarov da məsələ bu Qaradağlıda böyüyübdü, bu Qaradağlıdandır. Çox gözəl. Biz də şad olduq ki, məhz bu gün də yenidən Qaradağlı kəndinə gəlmişik. 5 sualla sizə müraciət eləyəcək. Əgər suallarınızı doğru cavablandırsaq, bizdən 20 manat qazanacaqsınız. Gəlsin suallar. Gəlsin inşallah. Gəlir ilk sualımız Qaradağlı kənd sakininə görək doğru cavablandıra biləcəkdimi? İlk sualımız belədir ki, Bəxt Üzüyü filmində şair Moşu hansı sözə qafiyə axtarırdı? Xoşbəxtlik. Xoşbəxtlik. Bəlkə fikirləşəsiniz, bəlkə bədbəxtlik. Yox, xoşbəxtlik. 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 Özünüz baxıbsınız o filmə? Bəli, əlbəttə. Çox maraqlı filmdir. Baxıbsınız. Və deyirsiniz ki, Bəxt Üzüyü filmində şair Moşu hansı sözə qafiyə axtarırdı? Əgər son qərarı söyləsəz, qərarı dəyişə bilməyəcək. Yox, elə həmin sualın cavabı xoşbəxtlik. Son qərar? Bəli. Son qərarı da söylədinizsə, artıq qaydaları bilirsiniz, qərarı dəyişə bilməzsiniz və doğru cavab verdiniz. Təbrik edirəm. Bəli. Bəxt Üzüyü filmində şair Moşu Göyəcənli xoşbəxtlik sözünə qafiyə axtarırdı. Doğru cavab verib keçid aldınız ikinci suala. Görək ikinci sualı da doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız da maraqlı bir sualdır. Növbəti sualımız belədir ki, ilk azərbaycanlı Sovet İttifaqı qəhrəmanı kim olub? İsrafil Məmmədov. İsrafil Məmmədov. Kənardan Həzə Aslanov dedilər. Siz kimi dediniz? O müəllimdir, yəqin ki, o bilər. Ancaq siz Həzə Aslanov demişdiniz. Mən Həzə Aslanov dedim. Ölçüdə səhv dedim, amma müəllim. İsrafil, Sovet İttifaqı ilk qəhrəmanı İsrafil Məmmədov olubdur Gəncədən. Və onun ilk anasına məlumatı gətirən bizim gözəl şairimiz, xalq şairimiz Səməd Vurğun olmuşdur. Laf yaxşı. Görünür tarixlə maraqlanırsınız. Ən az oxumuşuq da. Oxuyubsuz. İsrafil Məmmədovun haqqında Kəpəz televiziyası sənədli film çəkmişdi. Hətta mən özüm də həmin filmdə bir rol almışdım. Və həmin filmə çəkilən zaman mən özüm də İsrafil Məmmədovun həyatı haqqında yenidən maraqlandım və gördüm ki, həqiqətən Azərbaycanın layiqli oğullarından biri olub. Və siz də dediniz ki, ilk azərbaycanlı Sovet İttifaqı qəhrəmanı kim olub? Son qərar. İsrafil Məmmədov. İsrafil Məmmədov. Son qərarınız da doğru qərar oldu. Yenə təbrik eləyirəm sizi. Bəli, söhbət İsrafil Məmmədovdan gedirdi. Doğru cavab verdiniz, keçid aldınız. Üçüncü suala. Üçüncü sualımız şəkilli sualdır. Mən sualı verməmişdən əvvəl nəzərinizə çatdırım ki, oyun ərzində köməkləriniz var. Mən bu şərtləri bütün iştirakçılara deməliyəm. Bir suala zəng edərək kömək ala bilərsiniz. Bir suala kənardan kimdən istəyirsiniz kömək ala bilərsiniz və bəzi suallara variantlar verilir. Şəkilli sualı indi sizə ünvanlayacağam, yəni sizə bir şəkil göstərəcəm. Şəkildəki şəxsin kim olduğunu isə siz söyləyəcəksiniz. Şəkildə gördüyünüz şəxs kimdir? Nazpəri Dostəliyeva. Nazpəri Dostəliyeva. Heç dinləyirsinizmi Nazpəri Dostəliyeva mahnıları? Əlbəttə, çox gözəl klassik mahnıları var. Çox gözəl deyirsiniz mahnıları var.
Özü də maşallah olsun, çox gözəl də xanımdır. Bəli, bəli, elə də var. Və sizin bu cavabınız da doğru cavab oldu. Təbrik edirəm. Bəli, şəkildə gördüyünüz şəxs məhz gözəl müğənnimiz Nazpəri xanım Dostəliyeva idi. Doğru cavab verib keçid aldınız 4-cü suala. Görək 4-cü sualı da doğru cavablandıra biləcəksinizmi? Oyunun qaydalarına uyğun olaraq suallarımız get-gedə çətinləşir. İndi görək sizin bəxtinizə düşən sual hansı olacaq. Sehirli Xalat filmində Zərifə obrazını kim yaradı? O filmə doğrusu baxmışam, Zərifə obrazını. Özü də orada baş rolda oynayan obrazlardan biridir. Baş rolda oynuyor. Sehirli Xalat filmində Zərifə obrazını kim yaradı? Olar mı variantlardan istifadə edək? Variantlar var, bəli. Tamilla Rüstəmova, Solmaz Hətəmova, Leyla Bədirbəyli, yoxsa Fidan Qasımova? Birinci, ikinci hansı oldu? Tamilla Rüstəmova, Solmaz Hətəmova, Fidan Qasımova, yoxsa Leyla Bədirbəyli? Orada doğrusu birinci ilə ikincinin arasında ayrı deyilmədim. Birinci variantımız Tamilla Rüstəmova idi. İkinci variantımız isə Solmaz Hətəmova idi. Öyle Solmaz Hətəmova olsun. Solmaz Hətəmova olsun. Bəlkə fikirləşəsiniz, bəlkə Tamilla Rüstəmova. Çünki özünüz də baxıbsınız o filmə. Baxmışam orada, amma o rollarda sonda verilibdir. Həmin rollarını, o obrazı yaradan sənətkarların. Ancaq oxumayıbsın. Elə iş orasıdır ki, bax, bizim ən zəif nöqtəmiz də odur ki, filmlərin, tamaşaların sonunda yazılan o titrləri oxumuruq. Və filmdə kimlərin iştirak etməyini, kimlərin əziyyət çəkməklərini bilmirik. Qoy elə Tamilla Rüstəmova olsun. Tamilla Rüstəmova olsun. Bəlkə Solmaz Hətəmova doğru cavabı idi. Yox, elə qoy Tamilla. Bəlkə mən sizi aldatmaq üçün dedim Tamilla Rüstəmova. Canı sağ olsun. Yəni aldatsam da canım sağ olsun. Əlbəttə, əlbəttə. Bu oyundur da. Siz məni yalançılığa aparırsınız. Yox, yox, oyunda uda da bilərik, uza da bilərik. Son qərarı söyləyəcəksiniz. Ona görə son qərarı söyləməmişdən əvvəl yaxşı-yaxşı fikirləşin. Sehirli Xalat filmində Zərifə obrazını kim yaradı? Tamilla Rüstəmova. Tamilla Rüstəmova son qərarınız oldu. Əgər desəydiniz Leyla Bədirbəyli, o doğru qərar olmazdı. Yaxşı ki, onu söyləmədiniz. Əgər Fidan Qasımovanı desəydiniz, o da doğru qərar olmazdı. Yaxşı ki, onu da söyləmədiniz. Solmaz Hətəmova demişdiniz, sonradan fikrinizi dəyişdiniz, son qərar olaraq Tamilla Rüstəmova dediniz. Əslində isə doğru cavab Solmaz Hətəmova idi. Solmaz Hətəmova idi, siz isə Tamilla Rüstəmova dediniz. Tamilla Rüstəmova Ulduz filmində Ulduz obrazını yaradan aktrisamızdır. Zərifə obrazını isə Solmaz Hətəmova yaradı. Qismət. Qismət. Qazana bilmədiniz. İndi baxmayacaqsınız daha piyada veriliş. Baxmıram, ən maraqlı verilişdir. Çox maraqlı suallar olur. Biz də indi baxdıqca yəni bilmədiyimiz sualların da cavablarını orada öyrənə bildik. Yəni sizin vasitənizlə. Çox sağ olun, yenə xoş gəlibsiniz. Çox sağ olun, təşəkkür edirik. Samir Arifoğlu ilə piyada reklamlardan sonra davam edəcək. Piyada verilişi davam edir və gördüyünüz kimi qonaqpərvər yerlərdən biri hesab edilən Goranboy rayonu Qaradağlı kəndinə səfər etmişik. Birazdan yenidən Qaradağlı kənd sakinlərinə yaxınlaşıb maraqlı suallarımızla müraciət edəcəyik. Görək suallarımızı doğru cavablandırıb növbəti iştirakçılar qazana biləcəklərmi? Və bu arada istəyərdim elektron ünvanımızı sizə xatırladım. Elektron ünvanımız piyada@kepestv.az-dır. Bax bu elektron ünvanımıza Qaradağlı kənd sakinləri çoxsaylı məktublarını yazıb göndərdilər. Yazıb göndərdilər ki, biz istəyirik piyada verilişinin növbəti çəkilişlərindən biri yenidən Qaradağlı kəndində həyata keçsin.
Biz də istəkləri, təşrifləri nəzərə alaraq bu dəfə çəkiliş qrupumuzla yenidən səfər etdik Qaradağlı kəndinə, yəni Goranboy rayonunun Qaradağlı kəndinə. Siz də Azərbaycanın hansı gəzməli, görməli, gözəl yerlərində piyadanın çəkilişlərini görmək istəyirsinizsə, onda yazıb elektron ünvanımıza göndərə bilərsiniz. Bundan əlavə fikirlərinizi, təşriflərinizi və suallarınızı da elektron ünvanımıza yazıb göndərməyi unutmayın. Fikir təşriflərinizi ona görə yazın, göndərin ki, sizin fikirlər təşriflər əsasında verilişimizi daha maraqlı eləyək. Suallarınızı isə ona görə yazın, göndərin ki, sizin göndərdiyiniz suallarla iştirakçılara, müsahiblərə yaxınlaşıb müraciət eləyək. Görək göndərdiyiniz sualları doğru cavablandıra biləcəksinizmi? Qarşıda yəqin siz də bax bu gözəl yolu görürsünüz. Bax elə bu yollar piyada verilişinin kollektivini, çəkiliş qrupunu Azərbaycanın gəzməli, görməli, gözəl yerlərinə aparır. Bu yollarda sizin görüşünüzə gələcək. Verilişimiz davam eləyir. Gedək yenidən müsahiblərə yaxınlaşaq. Görək başımıza nə gələcək. Keçəl suya getməz. Belə bir el deyimi var. Bəlkə fikirləşəsiniz, bəlkə Keçəl bərbərxanaya getməz. Qeyd etdilər ki, Maradonanın nömrəsi də məhz bu kənd sakinlərində var imiş. Yəqin əlaqə var. Elə bildim deyəcəksiniz ki, Brusli Qaradağlı kəndində olur. Yox, yox, Çində. Rusiyada yaşayan bunlar, deş bunlar bilmir. Mən hardan bilimi, hamısı da Moskvada yaşayıb. Mən belə bir şey gözləmirdim. Keçən dəfə də gözüm elə qorxmuşdu ki, dişlərim töküldü, saçım ağardı. Buna yaş nə eləsin, yaş bahanədir. Talihim daş olub, başımı yardı, buna daş nə eləsin, daş bahanədir. Piyada verilişinə baxırsınız. Gördüyünüz kimi qonaqpərvər Goranboy elinin qonaqpərvər Qaradağlı kəndinin mərkəzindəyik və növbəti Qaradağlı kənd sakininə maraqlı suallarımızla müraciət eləyək, görək doğru cavablandırıb qazana biləcəkdim. Salam əleyküm, özünüzü təqdim edirəm. Qaradağlı kənd sakini Hüseynov bənim. Pənah Hüseynov. Pənah bəy, səhv etmirəmsə bir dəfə Qaradağlıya gəlişimizdə sizi çəkmişdik. Bəli, ikinci dəfədir iştirak eləyirəm. Bir dəfə çəkiləndə qazanmışdınız, yoxsa yox? Yox, bir dəfə çəkiləndə 5-ci suala cavab verməmişəm inşallah. Qismət, bəlkə də... Bir dəfə qazana bilməyibsiniz, görək bu dəfə bəxtinizi sınayın. Görək qazana biləcəksinizmi? Hazırsınızmı? Bəli. Hazırsınızsa, gəlir ilk sualımız. Deyimə görə, Keçəl hara getməz? Suya. Suya getməz. Keçəl suya getməz. Keçəl suya getməz, belə bir el deyimi var. Bəlkə fikirləşəsiniz, bəlkə Keçəl bərbərxanaya getməz. Bərbərxanaya da getməz, əmə suya getməmək hamısından məsləhətdir. Suya getməmək hamısından məsləhətdir deyirsiniz. Özünüz kiməsə deyibsiniz o el deyimini? Demişim. Deyibsiniz. Sir deyilsə kimə deyil? Kimsə alladır, deyirsən ki, Keçəl suya getməz, yəni allanmaz. Yəni siz aldatmaq istəyiblər, siz də deyibsiniz ki, Keçəl suya getməz. Bəli. Hə, belə məqamda deyibsiniz və... Birinci suala doğru cavab verdiniz, təbrik eləyirəm. Bəli, deyimə görə Keçəl məhz suya getməz. Siz də doğru cavab verib keçid aldınız ikinci suala. Mən səhv etmirəmsə, tam dəqiq yadımda qalmasa da, təxmini yadımda qalıbdır ki, siz dediniz ki, aşıq sənəti ilə maraqlanırsınız, məşğul olursunuz. Doğru mu xatırlamışam? Bəli, bəli. Hətta bir dəfə bir şeir parçası da söyləmişdim. Bəli. Bəs bugün necə, o şeir parçalarından eşidəcəyimi? İnşallah. O birisi dəfə gələndə. Gələn dəfə. Yəni, əminsiniz ki, gələn dəfə də gələcək. Ola bilər, başqa rayonlar çoxdur. İnşallah yönünüz düşər. Yəni, bugün şeir söyləməyəcək. Onda görək sualları doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız da maraqlı bir sualdır. Növbəti sualımız belədir ki... Marağa rəsadxanasını kim yaradı? Nəsrəddin Tusi. Nəsrəddin Tusi. Bəlkə fikirləşəsiniz, bəlkə Enrico Iglesias. Nəsrəddin Tusi. Nəsrəddin Tusi deyirsiniz. Yenə də fikirləşəsiniz. Fikirləşin. Yəni oyun ərzində köməkləriniz var, mən nəzərinizə çatdırım. Bir suala zəng edərək kömək ala bilərsiniz. Bir suala kənardan kimlə istəyirsiniz kömək ala bilərsiniz. Və bəzi suallara variantlar verilir. Nəsrəddin Tusi son qərar deyim də. Son qərarı da söylədiniz, qərarı dəyişə bilməzsiniz, artıq qaydaları bilirsiniz. Şamaxıda yerləşir Marağa rəsadxanası və səma cisimlərini öyrənmək üçün yaradılmış bir rəsadxanadır. Bu rəsadxananın da, bu Marağa rəsadxanasını da yaradan məhz Nəsrəddin Tusi olub. Doğru cavab verdiniz, təbrik eləyirəm sizi. Bəli,
Nəsrəddin Tusidən gedirdi söhbət. Siz də doğru cavab verdiniz, keçid aldınız 3-cü suala. 3-cü sualımız şəkilli sualdır. Mən sizə bir şəkil göstərəcəm. Şəkildəki şəxsin kim olduğunu isə siz söyləyəcəksiniz. Maraqlıdır, görək doğru cavab verə biləcəksinizmi? Şəkildə gördüyünüz şəxs kimdir? Habil Əliyev. Habil Əliyev. Bəlkə fikirləşəsiniz, bəlkə başqa bir adam. Kamança ustası Habil Əliyev. Kamançanın əsl sənətkarı. Kamançanın səsini olduğu kimi, hətta olduğundan da artıq xalqımıza təqdim edən mərhum sənətkarımız Habil Əliyevdir deyirsiniz. Və sözsüz söhbətsiz son qərarınız nə olacaq? Habil Əliyev. Habil Əliyev. Son qərarınız doğru qərar oldu. Təbrik edirəm. Bəli, doğru cavab verdiniz. Söhbət Habil Əliyevdən gedirdi. Çünki şəkildə görünən şəxs məhz Habil Əliyev idi. Siz də doğru cavab verib keçid aldınız 4-cü suala. Görək 4-cü sualı da doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız da maraqlı bir sualdır. Növbəti sualımız belədir ki, Lev Tolstoya şərq dillərini öyrədən azərbaycanlı alim kim olub? Variantlar deyin də. Lev Tolstoya şərq dillərini öyrədən azərbaycanlı alim kim olub? Mirzə Kazım bəy. İlham Həsənli. Ramil Şükürov. Yoxsa Məmməd Alim. Mirzə Kazım bəy. Mirzə Kazım bəy. Bəlkə fikirləşəsiniz, bəlkə Ramil Şükürov. Mirzə Kazım bəy. Mirzə Kazım bəy. İlham Həsənliyini də deyə bilərdiniz, ha, variantlarımızda o da var idi. Mirzə Kazım bəy. Mirzə Kazım bəy. Son qərarı söyləsəz, qərarı dəyişə bilməyəcəksiniz. Köməkləriniz də var, zəng etmək imkanı və ya kənardan kimdən istəyirsiniz soruşmaq imkanı. Mirzə Kazım bəy. Son qərar. Bəli. Son qərarı söylədisə, qərarı dəyişə bilməzsiniz. Əgər desəydiniz İlham Həsənli, o doğru qərar olmazdı. Çünki İlham Həsənli bizi lentalan operatorlardır. Əgər desəydiniz Ramil Şükürov, o da doğru qərar olmazdı. Çünki Ramil Şükürov da digər operatorlardır. Yəni bunlar da ki, Lev Tolstoya şərq dillərini öyrətməyiblər. Məmməd Alim variantı var idi. Məmməd Alim Azərbaycanımızın böyük şairlərindən biri olub. Və elə bu gün çəkilişə gəlməmişdən əvvəl də Məmməd Alimin bir şeir kitabından bir neçə şeir oxumuşam, zövq almışam. Ancaq o deyil. Yəni Lev Tolstoya şərq dillərini öyrədən Məmməd Alim də deyil. Mirzə Kazım bəydir. Doğru cavab verdiniz. Doğru cavab verdiniz. Təbrik eləyirəm. Keçid aldınız. Sonuncu 5-ci suala. Görək 5-ci sualı da doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız da maraqlı bir sualdır, ancaq çətin sualdır. Növbəti sualımız belədir ki, Braziliyanın rəsmi dili hansıdır? Necə, necə? Dedim Maradona'nın nömrəsi bunda olsaydı, sorsardı. Yəni siz görübsünüz nə vaxtsa Maradona'nın nömrəsini həmin qardaşda ona görə deyidiniz? Hə, qeyd etdilər ki, Maradona'nın nömrəsi də məhz bu kənd sakinlərində var imiş, yəqin əlaqə var. Braziliyanın rəsmi dili hansıdır? Variantlar deyil, mənim. Variantlar istəyirsiniz. İngilis dili, İspan dili, Portuqal dili, yoxsa Ərəb dili? Portuqal dili. Ərəb dili deyil. Portuqal dili, 100%. Brazilya. Necə? 100% Portuqal dili. Portuqal dili. Özünüz Braziliyada olubsunuz. Olmamışam, bilirəm. Ancaq bilirsiniz. Portuqal dili. Portuqal dili. Kənardan ingilis dili də dedilər, ha, fikirləşin. İngilis dili, Portuqal dili. Portuqal dili deyirsiniz. Bir maraqlı fikir söyləyirlər. Ancaq fikir söyləyən şəxs nədənsə öz fikrini demək istəmədi. Maraqlıdır. Yəqin fikrində əminlik yoxdur, ona görə kənara uzaqlaşdı. Portuqal dili. Portuqal dili. Son qərarı söyləsəz, qərarı dəyişə bilməyəcəksiniz. Əgər Braziliyada tanışınız varsa və ya ora gedib gələn adam tanışınız varsa, ona zəng eləyib kömək ala bilərsiniz. Portuqal dili. Son qərarınız Portuqal dili oldu. Əgər desəydiniz Ərəb dili, o doğru qərar olmazdı. Yaxşı ki, onu söyləmədiniz. Əgər desəydiniz İspan dili, o da doğru qərar olmazdı. Yaxşı ki, onu da söyləmədiniz. İngilis dili deyərək sizə kənardan
cəmi bircə nəfər köməkli elədi. Siz isə onu eşitmədiniz. Eşitmədiniz Portugal dili dediniz. Yaxşı ki də eşitmədiniz İngilis dili cavabını. Portugal dili doğru cavabdır. Təbrik eləyirəm sizi. Bəli, Braziliyanın rəsmi dili məhz Portugal dilidir. Siz də doğru cavab verdiniz və bugün qazandınız. Çox sağ olun. Sizə də minnətdarlığımı bildirirəm ki, belə bir veriliş hazırlayırsınız. Dişlərim töküldü, saçım ağardı. Buna yaş neyləsin, yaş bahanədir. Talihim daş olub, başımı yardı, buna daş neyləsin, daş bahanədir. Bəzən baharda da saralı yarpaq, talihin əlində hər şey oyuncaq. İnsanı öldürən, əcaldır ancaq, azar da bezar da boş bahanədir. Allah bu millətimizi azardan bezardan uzaq eləsin. Azərbaycan millətinə xoşbəxtlik arzulayıram. Elə də hamıya. İndi mən bir dənə söz deyim də. Sizdən bayaq soruşan zaman ki, bugün şeir danışacaqsınız mı? Dediniz ki, yox, danışmayacağım. Ancaq biləndə ki, qazanımsız 20 manatı. Şeir özü gəldi. Həvəs gəldi. Əlbəttə, pul şirin şeydir deyiblər atababalarımız. Bugün də onu bir daha hiss etdik. Qazanıbsınız. Mən də oyunun qaydalarına uyğun olaraq qazanan iştirakçımızı tamaşaçıların şahidliyi ilə mükafatlandırmalıyam. Buyurun, bu sizin mükafatınız. Açıb baxa bilərsiniz. Çox sağ olun. 20 manat. Gözləyirdiniz belə bir şey? Mən belə bir şey gözləmirdim. Keçən dəfə də gözüm elə qormuşdu ki, inanmırdım ki, bir halına. Yenə sağ olun ki, uddum. Yo, görünür, keçən dəfə qazanmayıbsınız deyə kitablar oxuyubsunuz və filmlərə baxıbsınız ki, bugün də bizim sualları doğru cavablandırdınız. Çox sağ olun. Sağ olun, təşəkkür edirəm. Piyada verilişi davam eləyir və gördüyünüz kimi Goranboy rayonunun Qaradağlı kəndinin mərkəzindəyik. Növbəti Qaradağlı kənd sakininə maraqlı suallarımızla müraciət eləyək. Görək suallarımızı doğru cavablandırıb qazana biləcəkdim. Salam Əlçin, özünüzü təqdim edirəm. Məmmədov Elçin. Məmmədov Elçin. Elçin bəy, bayaqdan bəri iştirakçılara suallar verən zaman kənardan öz fikirlərinizi, maraqlı fikirlərinizi söylüyorsunuz. Bugün özünüz iştirakçısınız. Yəni 5 sualına sizə müraciət eləyəcəyik. Əgər suallarımızı doğru cavablandırsanız bizdən 20 manat qazanacaqsınız. Sualları verməmişdən əvvəl hələ sizdən soruşum. Piyada verilişinə baxırsınız hər dəfə? Yalanını demə. Hər dəfə baxırsınız. Xoşunuza gəlir? Belə də. Suallara görə baxıram. Suallara görə baxırsınız. Bugün çəkilişlərimizi məhz bu Qaradağlı kəndinin mərkəzində etmək qərarına gəldik. Əhval ruhiyyə necədir? Belə. Sağ olun. Özünüz bu kəndin sakinisiniz? Sən. Əhval ruhiyyə də yaxşıdır. Gəlin ilk sualımız. İlk sualımız gəlir, Elçin oldu da adınız. Elçin adlı Qaradağlı kənd sakininə ilk sualımız gəlir. Görək doğru cavablandıra biləcəkdimi. Maraqlı suallarımız var bu dəfə. İlk sualımız futbolla bağlı bir sual olacaq. Futbolla bağlı bir sual olacaq. Görək indi doğru cavablandıra biləcəksinizmi. Hansı futbol klubunun ləqəbi Cimbomdur? Qalatasaray, onun bir mənə var ki. Qalatasaray. Ancaq mən futbolla bağlı sualdır deyəndə siz nədənsə kövrəldiniz. Özüm də ola bilər də. Yox, bilirəm. Dediniz ola bilər, elə sual olar ki, tapa bilməzsiniz, hə? Hansı futbol klubunun ləqəbi Cimbomdur? Qalatasaray. Qalatasaray. Türkiyənin Qalatasaray futbol klubunun ləqəbi deyirsiniz Cimbomdur. Bəlkə fikirləşəsiniz, bəlkə Beşiktaş? Yox, Qalatasaray. Qalatasaray. Görünür, futbolla çox maraqlanır. Belə, hamısına baxıram. Qalatasarayın oyunlarını necə izləyirsiniz? Onu da izləyirsiniz. Və necə? Heç bir şey. Yəni deyirəm, özü futbolçu vaxtında oynayıbdır. İndi son vaxtlar, yəni ağrı idi, oynayamır. Hə, vaxtında oynayıbsınız. İndi nədənsə futbol oynamağı bıraxıbsınız. Sonum var. Necə? Heç, sən sağ ol. Doğru cavab verdiniz birinci suala. Bəli, Cimbom ləqəbi məhz Türkiyənin Qalatasaray futbol klubunun ləqəbidir. Doğru cavab verdiniz, keçid aldınız ikinci suala. Görək ikinci sualı da doğru cavablandıra biləcəksinizmi? Necə? Deyirəm, axıda əgər udaramsa çapalaq çalırlar. İndi yalandan nə çalırlar, emin soruşam. Yox, onlar əl çalırlar ki, siz ürəklənəsiniz. Onsuz da mən ürəkliyəm. Onsuz da ürəklisiniz. Maraqlıdır, görək. Özünüzə güvənərək doğru cavab verə biləcəksinizmi növbəti suala. Karatenin vətəni hansı ölkədir? Yaponiya. Yaponiya, Bruce Lee. Necə? Yaponiya, Bruce Lee. Bruce Lee? Bəli. Yaponiya,
Az öncə sizi çəkəndə heç sualları belə cavablandırmadı. Açılışdım da yücə. Açılışdım. Bilsəydik verilişin sonunda sizi çəkəm. Sağ ol, hə. Geçmişim, yem yox. Karatenin vətəni haradır? Hansı ölkədir? Variantlar var da yəqin. Mən nəzərinizə çatdırım, oyun ərzində köməkləriniz var. Bir suala zəng edərək kömək ola bilərsiniz. Bir suala kənardan kimlə istəyirsiniz kömək ola bilərsiniz və bəzi suallara variantlar verilir. Buna yap, variant var buna? Variantlar var, bəli. Karatenin vətəni hansı ölkədir? Tayland, Yaponiya, Çin, yoxsa Azərbaycan? Azərbaycan heç, ora ola bilməz. Olsun Yaponiya. Yaponiya. Bəlkə Tayland. Olsun Yaponiya. Yaponiya. Necə? Çində? Bruce Lee harda olub? Çin, Çin. Ya Bruce Lee harda olub? Yaponiyada. Yox, Çində. Çində, hə, Çin. Elə bildim deyəcəksiniz ki, Bruce Lee Qaradağlı kəndində olub. Yox, yox, Çində. Çində. Çində olub. Bizə isə lazımdır ki, bizə Bruce Lee harda yaşayır, o lazım deyil. Sualımız belədir ki, karatenin vətəni haradır? Hansı ölkə? Olsun Yaponiya. Yaponiya. Son qərarı söyləsiniz, qərarı dəyişə bilməyəcəksiniz. Olsun. Son qərarınız Yaponiya oldu və təbrik eləyirəm sizi. Doğru cavab verdiniz. Bəli, Yaponiyadan gelirdi söhbət. Doğru cavab verib keçid aldınız 3-cü suala. Görək 3-cü sualı da doğru cavablandıra biləcəksiniz. 3-cü sualımız şəkilli sualdır. İndi görək bəxtinizə düşən şəkil hansı şəkil olacaq. Şəkildə gördüyünüz şəxs kimdir? Flora Kərimova. Flora Kərimova. Bəlkə fikirləşəsiniz, bəlkə başqa bir şəxsin şəkilidir. Flora Kərimova, onu tanımayan var ki, Azərbaycanda. Flora Kərimova. Doğrudan da çox gözəl ifaları ilə ürəklərə yol tapan gözəl sənətkarımız Flora xanımın şəkilidir. Doğru cavab verdiniz, sözsüz söhbətsiz. Təbrik eləyirəm. Keçid aldınız. Keçid aldınız 4-cü suala. Oyunun qaydaları belədir. Necə ki, siz deyirsiniz bundan sonraki suallar çətindir. Oyunun qaydaları belədir ki, suallarımız get-gedə çətinləşir. Növbəti sualımız ancaq maraqlı bir sualdır. Növbəti sualımız belədir ki, Moskvada fəaliyyət göstərən qaraçıların musiqili dram teatrı necə adlanır? Moskvada? Moskvada fəaliyyət göstərən qaraçıların musiqili dram teatrı necə adlanır? O bir dəqiqə, oradan öyrənsinə görə, o Moskvada yaşamış adam, bəlkə o bilər. Kənardan kömək istəyirsiniz. Moskvada yaşayan şəxslərdən kimsə varsa, sizə köməklik eləyəcək. Kimdən kömək alın? Variantlarınız var. Hə, variant istəyirsiniz. Moskvada fəaliyyət göstərən qaraçıların musiqili dram teatrı necə adlanır? Çiganium, Domen, Romen, yoxsa Janglior? Çiganium. Necə? Çiganski Tavra. İş orasıdır ki, Çiganski Tavra bizim variantlarda yox idi. Mən sizə dediyim 4 variantdan biri doğru olan cavab. Qufada elə bir şey var. Çiganium. Moskvada fəaliyyət göstərən qaraçıların musiqili dram teatrı necə adlanır? Çiganium. Domen. Romen. Yoxsa Janglior? Janglior heç o. Çiganium olar da, onlara çiqan qarası demək. Çiganium deyirsiniz. Bəlkə Janglior? Yox, Janglior deyil. Janglior ayrı şeydir, başqa şeydir. Çiganium olar onlar, yəqin ki. Çiganium olar. Bəlkə aldadıcı variant olaraq o çiganiumu dedim mən sizə. Dedi, canı sağ olsun, olsun zəni çiganium. Domen variantı var idi. Romen variantı var idi və janglor var idi. Fikirləşin. Janglor 100%-dir. Ya o çiganium. Bəlkə domen. Rusiyada yaşayan bunlar, deyək bunlar bilmir. Mən hardan bilim? Hamısı da Moskvada yaşayıb. Necə? Romen. Romen də dedilər. Maraqlıdır. Domen, çiganium. O ikisindən biridir. Ya domendir, ya çiganium. Orada digər variantlar da var. Romen və janglor. Onlar deyək. Onlar heç biri deyək. Ya domendi, ya çiganium. Bəlkə də romendi. Yox, romendi. Olsun çiganium.
Əgər son qərarı söyləsəz, qərarı dəyişə bilməyəcəksiniz. Ona görə son qərarı söyləməmişdən əvvəl yaxşı-yaxşı fikirləşin. Zəng etmək imkanınız da var, nəzərinizə çatdırım ki. Moskvada yaşayan bunlardır, bunlar da bilmir. Mən kimə zəng vururam? Siz orada yaşayırsınız, məktəbə aid deyil bu. Yaşadığı Moskvada yaşayırsan, Moskvaya da aid. Moskvada fəaliyyət göstərən... 4 dənə variasiyadır, bunlardan biri orada var. Qaraçıların musiqili dram teatrı necə adlanır? Olsun ne Çiganyum? Çiganyum son kararınız değil mi? Olsun. Son kararı söylediyse kararı da yaşayabilmezsiniz. Eğer Jangliyor deseydiniz o doğru karar olmazdı. Eğer Domen deseydiniz o da doğru karar olmazdı. Çiganyum dediniz. Aslında ise doğru cevap Romen idi. Romen idi. Moskvada Qaraçıların musiqili dram teatrı məhz Romen adlanır. Sizsə Çiganyum dediniz. Sağ olun. Allah sizi sağ olsun. Çox sağ olun. Təşəkkür edirik. Burada qazanmazsanız da əsas odur həyatda qazananlardan olasınız. Sağ olun. Allah sizə sağlıq versin. Xoş gəlmisiniz. Sağ olun. Sağ olun. Sağ olun. Samir Arifoğlu ilə Piyada reklamlardan sonra davam edəcək. Piyada verilişi davam edir və gördüyünüz kimi qonaqpərvər yerlərdən biri hesab edilən Goranboy rayonu Qaradağlı kəndinə səfər etmişik. Birazdan yenidən Qaradağlı kənd sakinlərinə yaxınlaşıb maraqlı suallarımızla müraciət eləyəcək. Görək suallarımızı doğru cavablandırıb növbəti iştirakçılar qazana biləcəklərmi? Və bu arada istəyərdim elektron ünvanımızı sizə xatırladım. Elektron ünvanımız piyada@kapastv.az-dır. Bax bu elektron ünvanımıza Qaradağlı kənd sakinləri çoxsaylı məktublarını yazıb göndərdilər. Yazıb göndərdilər ki, biz istəyirik piyada verilişinin növbəti çəkilişlərindən biri yenidən Qaradağlı kəndində həyata keçsin. Biz də istəkləri, təklifləri nəzərə alaraq bu dəfə çəkiliş qrupumuzla yenidən səfər etdik Qaradağlı kəndinə, yəni Goranboy rayonunun Qaradağlı kəndinə. Siz də Azərbaycanın hansı gəzməli, görməli, gözəl yerlərində piyadanın çəkilişlərini görmək istəyirsinizsə, onda yazıb elektron ünvanımıza göndərə bilərsiniz. Bundan əlavə fikirlərinizi, təşriflərinizi və suallarınızı da elektron ünvanımıza yazıb göndərməyi unutmayın. Fikir təşriflərinizi ona görə yazın, göndərin ki, sizin fikirlər təşriflər əsasında verilişimizi daha maraqlı edək. Suallarınızı isə ona görə yazın, göndərin ki, sizin göndərdiyiniz suallarla iştirakçılara, müsahiblərə yaxınlaşıb müraciət edək. Görək göndərdiyiniz sualları doğru cavablandıra biləcəksinizmi? Qarşıda yəqin siz də bax bu gözəl yolu görürsünüz. Bax elə bu yollar Piyada verilişinin kollektivini, çəkiliş qrupunu Azərbaycanın gəzməli, görməli, gözəl yerlərinə aparır. Bu yollarda sizin görüşünüzə gələcək. Verilişimiz davam edir. Gedək yenidən müsahiblərə yaxınlaşaq. Görək başımıza nə gələcək. Piyada verilişinə baxırsınız. Gördüyünüz kimi qonaqpərvər Qaradağlı kəndindəyik. Goranboy elinin gözəl kəndlərindən birindəyik. Və növbəti Qaradağlı kənd sakininə maraqlı suallarımızla müraciət eləyək, görək suallarımızı doğru cavablandırıb qazana biləcəkdim. Salam əleykə, özünü təqdim eləyək. Tağıyev Mərdan. Tağıyev Mərdan. Bəli. Mərdan, özün Qaradağlı kənd sakini sən? Bəli, bəli, bəli. Əhval ruhiyyə necə? Əla. Əla, tək yaxşı olsun. Piyada verilişinə baxırsan, Mərdan? Baxırıq. Sir deyilsə necə verilişdir? Əla. Çox sağ ol, təşəkkür eləyirik. Gəlir Mərdan adlı iştirakçımıza ilk sualımız. Görək, birinci sualı doğru cavablandıra biləcəksənmi? İdman yarışlarında qalibi müəyyən edən son mərhələ necə adlanır? Final. Final. Bəlkə yarım final? Xeyr, final. Final. Görünür, özün idmanla məşğul olursan? Valla. Sir deyilsə hansı növ ilə? Yəni, burada futbolla oynayıq. Dəhsət belə xoşlar. Hə, futbol oynamaqla məşğul olursan. Bacarırsan mı? Yaxşı oynaya bilirsən? Bacardığım qədər oynayıram. Ümumiyyətlə, bu kənddə futbolla maraqlanan, yaxşı oynayan varmı? Var, niyə yoxdur? Var. Və kəndlər arası da yəqin ki, yarışlar keçirir. Keçirilir, bəli. Qalib də olur. Hətta qalib də olursunuz. Və birinci suala doğru cavab verdim. Bəli, idman yarışlarında qalibi müəyyən edən son mərhələ məhz final adlanır. Final mərhələsi. Doğru cavab verdin, keçid aldın ikinci suala.
Mən nəzərinə çatdırım ki, oyun ərzində köməklərin də var. Bir suala zəng edərək kömək ala bilərsən. Bir suala kənardan kimlən istəyirsən kömək ala bilərsən. Və bəzi suallara variantlar verilir. Maraqlıdır görək, ikinci sualı da doğru cavablandıra biləcəksənmi? Növbəti sualımız belədir ki, İtaliyanın paytaxtı hansı şəhərdir? Roma. Roma. Yaman tez cavab verdin. Deyən olubsan İtaliyada. Qohumlar olub. Qohumlarım var İtaliyada. Və son qərarı söyləsən, qərarı dəyişə bilməyəcək. Son qərar. Son qərarın Roma şəhəri oldu. Doğru cavab verdin. Təbrik eləyirəm. Təbrik eləyirəm. Bəli. İtaliyanın paytaxtı məhz Roma şəhəridir. Sən də doğru cavab verib keçid aldın növbəti 3-cü suala. Görə 3-cü sualı da doğru cavablandıra biləcəksənmi? Növbəti sualımız şəkilli sualdır. Mən bir şəkil göstərəcəm. Şəkildəki şəxsin kim olduğunu isə iştirakçımız söylüyor. Şəkildə gördüyün şəxs kimdir? Alim Qasımov. Alim Qasımov. Bəlkə başqa bir adamın şəkli? Xeyr, yanılmaq yoxdur. Alim Qasımov. Yanılmaq yoxdur. Alim Qasımovdur. Azərbaycan muğamını, Azərbaycan musiqisini bütün dünyaya tanıtdıran böyük bir sənətkar Alim Qasımovun şəklidir. Doğru cavab verdin, təbrik eləyirəm. Keçid aldın. Dördüncü suala görək, dördüncü sualı da doğru cavablandıra biləcəksənmi? Suallarımız oyunun qaydalarına uyğun olaraq get-gedə çətinləşir. İndi maraqlıdır ki, iştirakçımızın bəxtinə düşən sual hansı sual olacaqdır? Növbəti sualımız belədir ki, Qara Qarayev Azərbaycanın hansı şəhərində anadan olub? Qara Qarayev, variant var? Variantlar var, bəli. Şamaxıda, Gəncədə, Bakıda yoxsa Sumqayıtda? Şamaxıda. Şamaxıda. Bəlkə Sumqayıtda? Yox, Şamaxıda. Şamaxıda. Hər halda Qara Qarayev haqqında məlumatın olar, az da olsa. Olur, bəli. Azərbaycanımızın böyük bəstəkarlarından biridir Qara Qarayev, biri olub. Və sualımız belədir ki, Qara Qarayev Azərbaycanın hansı şəhərində anadan olub? Hansı şəhərində dünyaya gəlib? Şamaxı şəhərini deyir iştirakçımız, Mərdan adlı iştirakçımız. Variantlarda digər şəhərlər də var idi. Şamaxı, Bakı, Sumqayıt, yoxsa Gəncə. Şamaxı, Bakı. Bakı olsun da. Bakı olsun. Ancaq Şamaxı demişdin ha? Yox, Bakı deyək, olsun Bakı. Bakı şəhəri deyirsən, doğru cavab. Son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Qara Qarayev Azərbaycanın hansı şəhərində anadan olub? Kənardan deyən bir fikir söyləyirlər. Siz kimi dediniz? Deyirəm Şamaxıda. Hətta mərcdə gəlmək istəyirdim. Hə, Şamaxıda. Birdən mərc gəlsəz, udussaz necə olacaq? Mərc gəlmədim, amma deyirəm Şamaxıda. Ancaq hazırlaşırdınız. Şamaxıdır. Şamaxı deyir iştirakçımız, maraqlıdır. Son qərarın. Bakı. Nə olsun Bakı? Bakı şəhəri son qərarın oldu. Əgər desəydin Gəncə, o doğru qərar olmazdı. Gəncədə də böyük bəstəkarlar dünyaya gəlib və hal-hazırda da var. Ancaq Qara Qarayev Gəncə şəhərində dünyaya gəlməyib. Əgər desəydin Sumqayıt, o da doğru qərar olmazdı. Şamaxı deyirdin. Niyə fikrini dəyişdin? Çünki Bakıda anadan olub, ona görə. Necə? Çünki Bakıda anadan olubdur. Bəli, çünki Bakıda anadan olub Qara Qarayev. Doğru cavab verdin. Təbrik eləyirəm. Yaxşı ki, sona yaxın fikrini dəyişdin. Şamaxı deyirdin, sonradan fikrini dəyişdin, Bakı şəhəri dedin. Və doğru cavab verdin. Keçid aldın sonuncu, 5-ci suala. Əgər bu sualı da doğru cavablandırsan, onda tamaşaçıların şahidliyi ilə, həmçinin bura toplaşan Qaradağlı kənd sakinlərinin şahidliyi ilə bizdən 20 manat qazanacaqsın. Növbəti sualımız da maraqlı bir sualdır. Növbəti sualımız belədir ki, necə? Paytaxtdan sual verdi. Paytaxtdan bir sual deyildi. İtaliyanın paytaxtdan şəhərdə sualı deyildi. İndi görək, növbəti sual, bəxtinə düşən sual hansı sual olacaqdır? Şamaxı xanlığının digər xanlıqlardan başlıca fərqi nə idi? Variantlar var? Variantlar var, bəli. Şamaxı xanlığının digər xanlıqlardan başlıca fərqi nə idi? Tək hakimiyyətlilik, iki hakimiyyətlilik, diktatura
yoxsa qadın idarəçiliyi? Yox, tək açmasın olamayın. Qadınlar, diktatura. Şamaxıdan diktatura. Şamaxı xanlığının digər xanlıqlardan başlıca fərqi nə idi? Tək hakimiyyətlilik, iki hakimiyyətlilik, diktatura yoxsa qadın hakimiyyətliyi? Kimlə bilmək olur? Ən böyük səkədar eləmək istəyir. Tək hakimiyyətlilik etmir axı. Odur. Oyun ərzində köməklərim var ha. Yəni variantlardan əlavə zəng etmək və ya kənardan kimdən istəyirsən soruşmaq imkanım var. Ən axırıncı variant hansı idi? Qadın idarəçiliyi. Yox, yox. Başlıca fərq idi. Digər xanlıqlardan başlıca fərq idi. Şamaxı xanlığının. Tək hakimiyyətlilik, iki hakimiyyətlilik, diktatura yoxsa qadın idarəçiliyi? Tək hakimiyyətlilik. Tək hakimiyyətlilik. Son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Olsun. Nə olsun? Son qərarım. Tək hakimiyyətlilik. Son qərarı söylədinsə, qərarı dəyişə bilməzsən, oyunun qaydaları belədir. Diktatura deyə bilərdin, onu söyləmədin. Əcəb elədin, söyləmədin. Çünki diktatura doğru cavab deyildi. Qadın idarəçiliyi deyə bilərdin, onu da söyləmədin. Onu da əcəb elədin demədin. Çünki xanlıqlar dövründə qadın idarəçiliyi demək olar ki, olmuyub. Düzdür, deyirlər ki, dünyanı idarə eləyən bəzən qadınlardır. Ancaq söhbət Şamaxı xanlığından gedirdi. Şamaxı xanlığının digər xanlıqlardan başlıca fərqi o idi ki, bu hakimiyyət iki hakimiyyətliliklə idarə olunurdu. Digər xanlıqlar tək hakimiyyətliliklə idarə olunurdu. Şamaxı xanlığı isə iki hakimiyyətliliklə idarə olunurdu. Uduzduq elə? Qazana bilmədin, doğru cavab söyləmədin, ancaq maraqlı iştirakçı oldun. Oldu, təhəm, sağ ol. Təşəkkür edirəm. Çox sağ olun, bilmədiyini öyrəndin, təşəkkür edirəm. Beləcə bir maraqlı piyada verilişinin də sonuna gəlib çatdıq. İnanıram ki, bu dəfə Azərbaycanın gəzməli, görməli, qonaqpərvər yerlərindən biri hesab edilən Goranboy rayonu Qaradağlı kəndindən hazırladığımız bu piyada verilişini də hər biriniz sevə-sevə izlədiniz. Bu dəfə də Goranboy rayon Qaradağlı kənd sakinlərinə 5 bir-birindən maraqlı suallarımızla müraciət elədik. Özünüz də gördünüz ki, suallarımızı doğru cavablandırıb qazananlar da oldu, doğru cavab verə bilməyənlər də oldu. Lakin buna baxmayaraq, bilmədiklərini piyada verilişinin sayəsində öyrəndilər. Qaradağlı kənd sakinlərinə təşəkkürümü bildirirəm ona görə ki, bizi ilk növbədə qonaqpərvərliklə qarşıladılar və həmçinin elektron ünvanımıza çoxsaylı məktublarını, dəvətlərini yazıb göndərdilər. Yazıb göndərdilər ki, biz istəyirik piyada verilişinin növbəti buraxılışlarından biri məhz bu gözəl məkanda həyata keçsin. Biz də istəkləri, dəvətləri nəzərə alaraq çəkiliş qrupumuzla bu dəfə səfər etdik Goranboy rayonu Qaradağlı kəndinə. Əgər siz də Azərbaycanın hansı gəzməli, görməli, gözəl yerlərində piyadanın çəkilişlərini görmək istəyirsinizsə, onda onu yazıb elektron ünvanımıza göndərə bilərsiniz. Dəvət formasında yazın, göndərin, biz də istədiyiniz gözəl məkanlarda piyadanın çəkilişlərini həyata keçməyə gələk. Və həmçinin suallarınızı, fikirlərinizi, təkliflərinizi də yazıb göndərməyi unutmayın. Suallarınızı ona görə yazın, göndərin ki, sizin göndərdiyiniz suallarla iştirakçılara, müsahiblərə yaxınlaşıb müraciət eləyək. Fikir təşriflərinizi isə ona görə yazın, göndərin ki, sizin fikirlər, təşriflər əsasında verilişimizi daha maraqlı eləyək. Gələn həftənin bu vaxtı Azərbaycanın gəzməli, görməli, gözəl yerlərindən birində görüşmək ümidi ilə sizinlə sağollaşıram. Sağ olun, gecəniz xeyrə qalsın.